zaten durup gelmişim. Elim ayağım əsir. Yolçu günündə yaşayırım, dinənçi gündə dərman pulu tapmıram. Bu səviyyəti vaxt 6 aydan bir mən malicə edirdim. Dinlansın 4 ildə eləmirəm, bayqlar pullarımızı yedi. İndi mən evimi satdım, uşağımın cibinə nəşə qoydular, satdılar evlərimizi, eşiklərimizi. Deyirlər ki, 15 ildə köçmüşəm bir nəqədir rayonuna, 2500 ilə səni qeydiyyat alım, 15 ildə. Mən haradan veririm, yoldaşım tezə ölüm, 2 aydı açımdan öldü. Açından ölmüş, yoxdur pulumuz, yoxdur, uşaqlarımız, cavan uşaqlarımız, dişləri yox, ağzım, daha vaxtınca kvarsan qalacaq. Dözə bilmirik, məni milyon üçün dilənçisiyik, nevi altımız qızıl, üstümüz qızıl, yaşaya bilmirik. Bəsdirində bu Əliyevlər yedi bizi, dağıttı bizi, yəni gözləri doymur. Kimə deyilsən ki, gəl keçin bəyə haqqa. Tələb eləkinə deyirlər ki, ondan yaxşısı gələcək, o yaxşıdır, yiyib doyub, hələ doymur. Yəni, mən gezmək istəmirəm, ərəblər gəl burda kevçiyim, mən neftimdən verməndi gedim dincəlim də, maliyyəcə eləyim də özümü. Öz ver bir ana. Uşaq bunu vermir, heç şey vermir. Qaydına qalın. Mən xəstə gəlmişəm. Belə almaların qaydına qalın. Kim nə bilir, şora yer kəpək yeri evində. İstədiyimi, hökumətdən diləmək istəyirəm. Uşaq pullarımız verilsin, o qazın işığın limitinə son qoyulsun, işsizliyimizə son qoyulsun. Yorulmuşuq 16-17 saat işləməkdən cana gəlmişik, bu qədər nə deyim? Əsas qazilərə dəstək olaq. Qazilərə dəstək olaq, Qarabağ istəyirəm. Nə qədər dözəcəyik, 26 ildə dözülür bu. Qazilərimizə nələr olunub bu son zamanlar? Və əskərlərimiz olur, əskər ölümlərinə son olsun deyirəm. Nə qədər anan gözü yaşlı qalmalıdır, hansı birin deyək, hansı problemimizi deyək, çox da problemimiz çoxdur. Milləti nə qədər uçurur, nə qədər uçurur, nə qədər uçurur, polisə gücü verir. Məni bura yığıb, Nəsimi rayon mərkəməsi. 4 uşağım var, işim var, işim var. 200, axırda qalxdı 250 manat oldu maaş, 60 qəpikdir bu sürü. Ansoziyada yaşayıram, Müsalman ölkəsində, 60 qəpik. Mən kimə gedim şikayət edim? Məhkəməyə deyirəm, gedib prezident aparatında özümü yandıracam, deyir, ged nə istəyən elə. Nəsimi rayon məhkəməsi, Natəvan Tağıyeva, Rəşid Səmədov, gedin, əgər bu hökumətdən yalvarıb xaric elə mənə inanmırsınızsa, gedin Nəsimi rayon məhkəməsinin 3 dənə şeyi tələb edir. Birincisi, mənim yazdığım vəsadətlər və ərzələrim. İkincisi, məhkəmənin təhlükəsizlik kamerası. Üçüncüsü də məhkəmə zalında olan protokol. Getsinlər, yoxlasınlar, əgər yalanlaşır, mən şəhid ailəsiyəm, əmim şəhiddir, qalab, şəhidlər xeybanda, Küləllər şəhərində çəkilən şəhid, həb Bob Hüseyin Əmrəq oğlu, mənim əmimdir, iki oğul böyüdürəm, sabahlarım qulağından tutacaqlaşı əsgəriyə, sizcə mən qoyaram onca şəhid olmağa, mənim şəhid kimi mənə, hər yerdə deyirəm biz şəhid ailəsi, nə istəyirəm sizdən, iş istəmirəm, pul istəmirəm, var istəmirəm, dövlət istəmirəm, əlimin qabarını görürsünüz, ustayam, fəhləyəm, amma hüququm tapdalanan məhkəmədə. 99% mənim xeyrimədir, gedən evdən də gətirim sizə sənətləri, töküm stolun üstünə baxın. Prezident aparatında dəfələrlə gedib şikayət edirəm, mənə deyir ki, oradakılar belə eləyir də, narahat olma baxmasan, nə vaxta qədər baxın. Gepizdən... Aksiya keçirilir, qazilərimizə dəstək. Qazilərimizə dəstək üçün keçirilir, qazimizə vurulan dəstək, qazimizə vurulan zərbə hakimiyyətin zərbəsidir, bizə vurulan zərbədir. Biz də buna etiraz olaraq gəlmişik, etirazımızı bildirək. Hakimiyyətdən istifa tələb edirik, istifaya getməlidir. Kimin əli varsa, kimlərin əli varsa qazilərimizə əl qaldırmaqda onlar istifasını verməlidir. Ya da ümumiyyətlə eşelonu ilə istifaya getməlidir bu hakimiyyət. Bəsdir, yığıblar bizi boğaza. Bütün problem içində yaşayır bu millət. Yetər artıq. Oğurluğa, əyriliqə, talana, virana talan bəsdir. 26 ildə bu milləti yığıblar boğaza. Yetməz mi? Yetər artıq, durun deyirik. Durdurun. Buraya gəlməyimizin səbəbini soruşuruz. Bəli, bəli, buraya gəlməyimizin səbəbini soruşuruz. Tək bir səbəb göstərə bilərsiniz ki, niyə gəlməyək? Bu ölkə batır, bu vətən bizimdir. Tək müxalifətin deyiliyə hamımızındır. Vətən mənim atamın qəbri Füzulidədir. 60 kilometrdir Beyləqandan onlarası, mən atamın qəbri ziyarət eləməyə gedə bilmirəm. Niyə? Kimin işi var ki? Kimin işi var? Mənim bir oğlum var, 25 yaşı var, işləmir, evləndirə bilmirəm. Mənim iki oğlum, bir oğlum iki qat dünya çempiyonu, iki qat Azərbaycan çempiyonudur. İki qat dünya çempiyonudur, ay ki, onun işi yoxdur.
iş vermiblər. Hər dəfə də mən öz pulumla göndərmişəm Las Vegas'da o dünya çempionu olur. Birini də göndərmişəm Hollandiyada dünya çempionu. Bunlar göndərmək üçün pul alırdılar. Eşidirsən? Pul alır, pul istəyirdilər. Amma öz başına getdi dünya çempionu. Təpik deyə dünya bazarı. 20 ildə bu zonada yaşayırıq. 20 ildə. Bax bu sənətlərdən məndən içi doldu hamısı. Ərzə, gələn cavablar, ərzələr, gələn cavablar, bütün sakinlər, hamımız yazmışıq, qozmuşuq. 20 ildir Nazirlər Kabineti, Prezident Aparatı, Mehriban xanım, Rövnəq Abdullayev, hər yerə getmişik, hər yerə yazmışıq, daha yorulmuşuq. Bu deyir ki, bəhanə eləyirlər, söz nədir, söhbət nədir, Sokarın ərazisidir, ora qaz çəkmək olmaz. Biz də onlara sual vermişik, çox demişik ki, Sokar ərazisidirsə, nəyə görə Ziyad Səmədzadəyə icazə verilir o Sokarın düz tən ortasında, göbəyində ev dikib, saray dikib, villa dikib. Prezident aparatında bir nəfər işləyir, onun adını bilmirəm. Prezident aparatında bir nəfər işləyir, ona da hökumət özü qaz çəkib, iri durbalarla, layihi ilə, texniki şərtlə, yəni hamısı qaz yandırır. İndi oradan dava edəyən bizim orada 5-10 öyümüzə qoşulur buna. Ziyad Sənətçadiyə də bu 20-lik durbu ilə qoşulub 5-6 öyümüz. Yəni yandırıb bizə qaz vermir. Sən oğlun yoxdur, sən oğlun yoxdur, mən oğlum öldürdü. Azərbaycan səhiyyəsi mən oğlum öldürdü. Şeyh, mən səbir olun. Su verin, mən su yoxdur. Su kimdə var, su verin. Su kimdə var, su verin. Su kimdə var, su. Yox, deyiş kimdə. Su var, su var, deməksən. Beylədir qoq. Elimizdə sınasat yoxdur, bizi nə çıxsın? Buna qədər hızlıdır, ortasına bir. Boşalt buranı, boşalt! Boşalt buranı! Əlbəttə ki, bunu dağıtmaqların məqsədi odur ki, insanlar kütləni azaltmaq. Bax, bu qədər ki, şəhərin içində gəzdirdilər bu kütləni, artıq kütləni yarıya indirdilər. Yəni, istər-istəməz qocalar var, xəstə insanlar var, əlillər var, iştirak edirlər. Onlar məlum məsələdir ki, bu qədər yolu yeriyə bilmirlər. Yeriyə bilmədikləri üçün qaldı bir qisim. Yəni, ancaq insanların səsini, haqq üçün mübarizə aparan insanların səsini boğmaq. Vəssalam, başqa heç bir, buna heç bir, belə deyək də, ad vermək olmaz. Və beynəlxalq təzyiqi qaldırdıq ki, meydanları açın, insanlar etiraz edəməz. Bu, özü görüntü artıq kifayət edir. Müsahib edir, bilərsiniz, bəs. Nə ilə bağlı, bəy, buyurun, görün suallarını. Aksiyamız, bəy, demək, 50 nəfərli piket nəzərdə tutulub. 50 nəfər də orada olduğuna görə, say məhdudiyyəti qoyduqlarına görə, dəstək üçün demək olar ki, minlərlə belə görürük ki, insanlar gəlib, bütün digər küçələrdə də vəziyyət budur. Bu vəziyyətdədir. Polis də hər halda bizim sərbəst hərəkətimizə imkan vermir, biz dağılışmaq istəyirdik. Hər halda bir yerdə kolon şəklində gedib, sonra dağılışmaq istəyirdik. Hər halda hər yerdən qarşısını kəsirlər, insanların imkan vermirlər. Bunun özü də insanların sərbəst toplaşmasına maniyyə, yəni bunun başqa bir adı yoxdur. Hər halda biz çalışırıq ki, heç bir provokasiya olmasın. Heç bir hansısa qanunsuzluğa əl atmasınlar, biz onu idarə edirik hər halda. Bugün özünüz də görürsünüz, insanlar çox dinç şəkildə gəlir. Bir çox hallarda bəzi təxribat məqsədləri oldu, təxribat törətmək istədilər, amma qarşısı alındı. Hələ ki, sabit keçir. Gözləyirik, görək polislər nə qərar verəcəklər. Aksiyaya gəlməkdə məqsədi olur ki, Azərbaycan mülki durumunda çox çətinliklər var. Əhalinin sosial durumu. Birinci Qarabağ məsələsi. Ən birinci Qarabağ məsələsimizdə bizim torpaqların alınmamasında əngəllər var. Ona qarşı istəyirik ki, dövlət çox maraqlı onun alınmasına kömək edir. Yəni, hər bir Azərbaycanın orada gedib döyüşməyə, şəhid olmağa hazırdır. Mən ki, şəhid olmaq, Qarabağı Yerevan torpaqlarımıza qədər azad olunmasını istəyirik. İkinci də ki, sosial məsələlərimiz var. Əhalinin çox kasıb şəraitli yaşamaları var. Uşaqlığının verilməməsi var, pensiyaların yuxarı olması, yetirilməsi var, sonra maaşların qaldırılması var. Ondan sonra əsasən əhalinin dolanış səviyyəsinin çox aşağı olmasından yetirilir. Məsələn ki, belə bu məsələlərə dövlət tərəfindən qayğı ilə baxılmalıdır. Əgər baxa bilmirsə, kimsə gəlməyə bilər ki, ondan yaşayır.
Bizim məqsədimiz bizə bura torpaq toplaşmaqdan məqsəd odur ki, xalqın haqqı, hüququ öz yerinə qayıtsın. Hüququ dövlət qərarıdır. Heç kim deyə bilmir ki, mənim hüququm, düyünləri, əgər mənim hansısa hüquq müstəvisində mənim bir işim varsa, hamısı geçsə mənim hüququm bərpa oluna bilər. Bax, onlar biz istəyirik. Bizim Qarabağımız azad olsa, yaşa təmini çox aşağıdır. Vəziyyətimiz üçün gündən düşür aşağıdır. Məqsədim odur ki, bu vətən azadlığa çıxsın. İnsanlar azadlığa çıxsın. Balalarımız iş yeri tapsın. Balalarımız xoş gün görsün. Bir tikə çörəyə möhtac qalmasın. Onun bunun qapısında dilənməsin. Yalancı sözə inanmasın. Başda oturublar hamısı. Hamısı prezidentdir. Bir ailə bu prezidentliyidir. Belə şey olar mı? Bu Azərbaycan xalqına düşünən olsun. Azərbaycan xalqının qaydına qalan olsun. Onun vicdanla hərəkət eləsinlər. Soyğunçular oturublar yuxarıda. İstəyir qadını, istəyir kişisi. Azərbaycanı düşünən, Azərbaycanın gələcəyini fikirləşən, Azərbaycan balalarının xeyrini fikirləşən. Yoxdur oğlum, biz analar həqiqəti istəyirik. Biz analar uşaq pulunun vaxtında verilməsini, biz analar Azərbaycanın xoş gününü istəyirik. Biz istəyirik ki, xalqımız xoşbəxt olsun. Mən müəlliməyəm, mənim şagirdlərim xoşbəxt olsun. Korrupsiya olmasın, yalan olmasın. Bu biabırçılıqdır. Həkimlərə getmək olmur, idarələrə getmək olmur. Polis insanı saymır. Adamın dalına insanları salınlar ki, öldürün, döyün. Bəs analar hara baxır? Ay analar, ayağa duraq. Ay analar, Azərbaycan naminə, gələcək naminə. Eybi yoxdur, qoyun biz ölək. Amma vətən yaşasın. Siz yaşayın, mənim balalarım. Həqiqət yoxdur Azərbaycanda. Bu ölkədə hökumət dəyişməlidir. Sistem dəyişməlidir. İnsanlar düzgün yaşamalıdır. Düzgünlüyə riayət olunmalıdır. Həqiqəti deməkdən çəkinməməlidir. Əşi mənə nə var deməməlidir. İnsan kimi yaşamalıyıq. Ya yaşayaq, ya ölək. Başqa əlavəniz var mı? Yaşamaq yanmaqdır, yanasan gərək. Şam əgər yanmırsa, yaşamır demək. Onun da həyatı yanmağındadır. Mən bütün balalarımıza xoş gün arzulayıram. Gələcək arzulayıram. Bu sistemin cəhənnəm olub getməsini arzulayıram. Qorxmıram. Mənim 92-ci ilim, 92-nin iyul ayında babam şəhid olub. Döyüşüb də. İndi mən ona 100 min, nə bilim, 11 mini vermir, deyir, könüllü gedib. Bu vətənə xidmət budur, şəhid ailəsinə budur, mənim şəhidimin şəkli. Bax, çayda da bilmədi müəllimə. Bu bütün dokumentləri. Bu, hökumət bunu yaddan çatıb, bu, bunun oğludur, qardaşım, bu mənim balamdır. Bu da mənim qardaşımın oğludur. Bunların heç birisinə vermir, deyir, könüllü gedib. Bən torpaq bölünür, yəqin torpaq bölünürsə, şəhidə də qiymət budur. Şəhidə üç yerə bölünür. Bəs mənim balam haqqı. O 42 gündə döyüşdə qalıb mənim balam. Gedib özək Bərdan komissarı götürüb gəlib ölüsün. Çaylı kəndində. Belə şey olar, Ağdərən Çaylı kəndində. Hara gedirəm, cavab verən yoxdur. Hara gedirəm, yazıram, telegrama vururam, deyir ki, baxılacaq. Haça baxılacaq, mənim balam. Hamıya verilir. Mən də tələb edirəm, şəhid haqqımı tələb edirəm. Belə dövlətçilik olmaz, belə hörmətsizlik olmaz. Anıya bu hörməti verərlər. Mən bütün millətimdən tələb edirəm. Gəlin, hamı birgə olaq, şəhid torpağımızı qoruyaq. Qarabağ da bizimdir, biz hamı bir olaq, hamı bir olaq. Hamı bir olaq ki, bütün bu yeni yetmələrimiz dilənçi kökündədir. 90 yaşında da oturub orada, Məhadı Rəcəbliyə nə tədba şəhid? Hə? Bu cavanlarımıza yazığınız gəlsin. Tökülən qanlara hörmət edir. Hörmət axı tutsun mənim balamın haqqını yəni. Mən axı tutsun. Prezident dövmə eləyən, bütün başında dövrədir. Məmurlar, buna son qoyulmadı, mən tələb eləyirəm. Məni, balalarım haqqı, mənim nə danışın, haqqımı verir. Harınlamışmaz, hamısı haqqını. O saat balama parırlar, ora, bura. Mən tələb eləyirəm balamın haqqını, balamın haqqını aparırsam. Mən haqqımı tələb eləyirəm. Ananı çəkdirəm. Anaların göz yaxşı yerdə qalmasın Allahdan istəyir. Bizim də bir Allahımız var. Onlar Allah qoysa, haqsızlıq belə elə haqsızlıq olmaz. Mən deyirəm ki, gəlin son qoysun haqsızlıq.
Qarabağ uğrunda, torpaq uğrunda birgə gedə. Şəhidi bölünərsə torpaq da bölmə. Şəhidə haqqı yoxdur. Yazıblar ki, yazıblar ki. Azərbaycan olmalıdır ermənilərin. İnşallah. Ermənistanın olmalıdır. O beləyə, mən öz gözlərimlə oxumuşam, görmüşəm. Niyə ermənilərsən? Niyə? Niyə xaç verəsən olmalıdır bizim Azərbaycan? Nəyə görə? Bunu tələb edirəm, şəhid anasıyam, tələb edirəm. Öləcəm, bu yolda öləcəm, balamın haqqını tələb edirəm. Balamın haqqını yeyənlər balam kimi olsun balası. Balası balam kimi olsun, haqqımı yeyən, balamı tapdır. Şəhid hörmətimlə salamı. Son səbəblərə qalsa, Azərbaycanda sosial ədalət deyilən bir şey varmı? Siz görürsünüz mü? Biz görmürük. İstər Qarabağ qazilərinin olsun, istər şəhid ailələrinin olan münasibəti görmədiniz. Biz sadədə gəlmişik, dəstək verək, bizə icazə verilsin mitin keçirməyə. Ehtirazımızı bildirmək üçün. Bu qədər.